İdarə etmənin əsasları başladı. Salam, hər vaxtınız xeyir olsun. Mikrofon qarşısında mənəm Nərmin Aşırzadə. Bugünkü həmsöhbətimiz Azərbaycan Respublikası Vəkillər Kollegiyasının baş katibi Bayram Orucov olacaq. Bayram bəy həm də yüksəliş müsabiqəsinin qaliblərindən biridir və ona görə biz onunla birlikdə həm yüksəliş müsabiqəsindən danışacağıq, bir az hüquqdan danışacağıq, amma daha ətraflı beynəlxalq rəqabətli əmək bazarına çıxa bilmək üçün adam öz karyerasını necə qurmalıdır, hansı istiqamətdə seçməlidir, hansı bilik və bacarıqlara sahib olmalıdır, bu haqda ətraflı müzakirə aparacağıq. Müzakirəmizə isə hər kəs qoşula bilər. Telefon nömrəmiz 012-404-1122-dir. WhatsApp nömrəmiz də yaxın bir saat ərzində açıq olacaq. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. Bayram, xoş gəlmiş. Necəsiz? Xoş gördünüz, necəsiz? Təşəkkür edirəm. Yüksəliş müsabiqəsinin artıq növbəti mərhələsinə hazırlıqlar gedir. Bax, bu ikinci mərhələdə nəyi bilmək lazımdır, necə hazırlaşmaq lazımdır? Əslində, bütün yüksəlişlərdə bu ikinci mərhələ ilə bağlı çox suallar ünvanlanır. Biraz məntiq, qrafik, verbal bacarıqlarla bağlı suallar olduğu üçün əsas da humanitar fənlərə yerlənən iştirakçıların, ixtisasın sahibi olan şəxslərin narazılığı olur. Və bu mərhələdə mən həmişə öz dostlarımla o fikri bölüşürəm ki, mən də hüquqşünasam və biraz da narahatlığım olmuşdu ki, sən il. Və həmişə tövsiyə eləm ondan ibarət olur ki, sınağa mütləq daxil olmaq lazımdır. Sınaqda biz görməliyik ki, məntiq, riyaziyyatdan, qrafiklərdən hansı istiqamətdə suallar düşür. Sınaqda öz üstün və boşluq olan tərəflərimizi kəşf etməliyik və hansı sualı hansı sürətlə etməli olduğumuzu müəyyənləşdirməliyik. Sınaqdan sonra bizim bir müddət vaxtımız olacaq ki, o sualları üzərində işləyək, test bankları var, magistr hazırlıq, dövlət qulluq hazırlıq və s. Ondan sonra artıq o boşluqlardan qaldırmaq mümkündür. Əsas mənim qeydlərim bundan ibarət olur. Bax, siz qeyd etdiniz ki, humanitar sahədən gəlmişsiniz. Ona görə çoxmu çətinlik çəkdiniz və ən çox çətinlik hansı mərhələdə çəkdiniz? Ən çox çətinliyim bu mərhələdə olmuşdu və hətta nəticələr açılana qədər bilmirdim ki, keçmişəm ya yox, o qədər çətin keçmişdi. Və bizdə də müəyyən beynəlxalq tədbirlər və doktorantura bir tərəfdən məntiq və qrafiklərə istədiyim qədər hazırlaşa bilməmişdim. Biraz narahatlığım orada idi. Və ötən illərin statistikasına baxmışdım ki, humanitar fənlərə yiyələnənlərin qalib olma göstəricisi biraz aşağı idi. O yüzdən biraz narahatlığım vardı. Burada söhbət əsasən riyazi məntiqdən gedir. Bəli, riyazi məntiq elə magistr proqramına uyğundur, dövlət qulluq proqramına uyğundur, qrafiklər də elə demək olar ona uyğundur. Və bəli, amma universitetdə biz fəlsəfə məntiq keçmişdik, biraz fərqlidir orada. Amma, o daha çətindir yəqin. Bəli, hətta bizim vaxtımızda belə bir ifadədən həmişə istifadə edirik. Bütün analar qadındır, bütün qadınlar ana deyil. Bu sayda bir göstəricidir, amma daha ağır hesablamalar var, nəzəri fəlsəfi fikirlər var. Onları biz nəticə çıxartmalıyıq. Yəni belə, amma fəlsəfi məntiqdən fərqli olaraq riyazi məntiq çox maraqlıdır mənim üçün. Bu yəni ki, insanlara görə dəyişir də. Bəli, bəli. Və həm də onu soruşmaq istəyirəm ki, bax, siz məhz hüquqdan gəlirsiniz. Ona görə buradakı bilik və bacarıqlarınız sizə daha çox necə kömək oldu yüksəlişdə qalib olmaq üçün? Çox gözəl sualdır. Bu, hazırki mərhələdə verbal bacarıqlar, rəqəmsal hesablamalar və məntiq suallarıdır. Orada verbal bacarıqlar biz hüquqşünaslarda çox yaxşı gəlir. O bizə biraz balımızı qaldırır. Və digər sahələrdə də, məsələn, mərhələlərdə də, yarım final və final mərhələlərində keyslər çox olurdu. Mən etiraf edirəm ki, biraz hüquqla bağlı keyslər demək olar yox kimi idi. Daha çox satın almalar, investisiya, məşğulluq və s. Və burada daha çox mən hüquqi tərəflərinə fokuslanırdım. İstəyir, məsələn, hər hansı bir şəhərin inkişaf elətdirilməsi ilə bağlı, investorun cəlb edilməsi ilə bağlı məhkəmə təcrübələrini, ölkədəki praktiki məsələləri, hətta Birləşmiş Ərəb Əmirliyinin təcrübəsi var. Ora gələn investorların ilk verdiyi sual ondan ibarət olmuşdu ki, burada ədalətli məhkəmə varmı? İnvestorun ən çox maraqlandığı sual bu idi. Mən o tərəflərdən daha çox komanda müzakirəsində iştirak etməklə müəyyən qədər hesab edirəm ki, ekspertlərdən bal ala bilmişəm. Bir də mən bildiyimə görə yarım final və final mərhələsində debatlar deyəsən təşkil olunur. Sizə yəqin ki, bu hüquqşünas olmağınız orada köməyə çatdı. Əslində, mən də fikirləşirdim ki, bu debat olacaq bizim ildə də və daha çox balımıza təsir edə bilər. Amma üçüncü yüksəlişdə bu artıq olmadı. İkinci yüksəlişdə var idi bu debat. Aha, aydındır. Həmsöhbətim Bayram Orucovdur. Üçüncü yüksəliş müsabiqəsinin qalibi. Onunla birlikdə biz yüksəlişdən danışırıq. Ona görə yüksəlişlə bağlı sizin nə sualınız varsa, sizi nə narahat edirsə, əgər növbəti mərhələyə hazırlaşırsınızsa və real iştirak etmiş və qalib gəlmiş adamın təcrübəsini öyrənmək istəyirsiniz. Onda buyurun. Telefon nömrəmiz açıqdır. 012-404-1122-dir. WhatsApp nömrəmiz 070-412-90-94. İctimai Radio 90.fm.
Nərmin Aşurzadə ilə idarə etmənin əsasları davam edir. Azərbaycan Respublikası Vəkillər Kollegiyasının baş katibi Bayram Orucov studiyamızda qonaqdır. Bayram həm də 3-cü yüksəliş müsabiqəsinin qalibidir. Ona görə ondan bugün öz təcrübəsini soruşuruq. Amma indi başqa bir məsələni soruşmaq istəyirdim. Bayram, bax, siz hüquqşünassınız və bu elə bir sahədir ki, yəni sanki bir ölkədə onu oxudunsa, başqa bir ölkədə artıq gedib çalışa bilməyəcəksən. Ona görə indi əmək bazarı, belə qloballıq filan, bütün bunları nəzərə alsaq, sizcə bu sizin sahənin böyük çatışmazlığıdır, yoxsa... Tam gözəl məqama toxundunuz. Hər zaman özüm də gənclərlə öz fikirlərimi, təcrübələrimi bölüşəndə, məsələn, özüm dünyaya bir daha gəlsəydim, öz bayrama hansı məsləhətləri verədim, onu həmişə bölüşürəm ki, təbii ki, dəqiq fənlərin beynəlxalq bazarda rəqabətliyi daha yaxşıdır. Lakin buna baxmayaraq, mən özüm də magistrı Niderland Krallığında oxuyan zaman ən böyük, belə deyim, hədəflərimdən biri ondan ibarət idi ki, təbii ki, ölkəyə qayıtmağı düşünürdüm, amma oradakı təcrübəni görüb sonra ölkəyə qayıtmaq istəyirdim ki, mən artıq ölkədə fəaliyyət göstərən həm beynəlxalq tərcüməni ölkəyə müəyyən qədər öz sahəmdə gətirə biləyim, həm ürəyimdə heç zaman gələcəkdə bir, belə deyim, sual qalmasın ki, bəs beynəlxalq tərcübə necə idi? Ölkədə müəyyən bir səviyyəyə çatandan sonra dayandırmaq, xaricə köçmək, bir müddət işləyib təcrübə əldə etmək, qayıtmaq artıq biraz mümkünsüz kimi idi. Ona görə də mən magistrdan sonra iş axtaranda da gördüm ki, müəyyən qədər çətindir iş axtarmaq, humanitar sahələrdə, hüquq sahəsində də. Lakin burada yəni, artıq xaricdə iş axtarmaq. Bəli, bəli. Beynəlxalq rəqabətlik baxımından, çünki humanitar fənlərdə daha çox bakalavr təhsili hardadırsa, orada iş axtarmaq, tapmaq və daha uğurlu fəaliyyət göstərmək mümkündür. Və mənim də təbii ki, arzum elə ölkəyə qayıtmaqdır, amma oradakı iş hədəfimi mən müəyyənləşdirmişdim və şükür ki, iş tapa bilmişdim. Həm təcrübə yiyələnmişdim təcrübə proqramına 6 aylıq ticarət paltasında. Daha sonra isə bir ilə yaxın beynəlxalq logistika şirkətində Barsan adında orada mən fəaliyyət göstərmişəm. Mənim ixtisasım kommersiya hüququ olduğu üçün daha çox yaxınıdır logistikaya. Və orada mən iş axtaranda gördüm ki, artıq müəyyən qədər hətta onu xüsusilə qeyd edirəm, daha sonra əsas məqama toxunacağam. Bizdə iş müsahibələrində hüquqla bağlı suallar vermirdilər ki, bəs siz yeni məzunsuz, ola bilsin müəyyən qədər təcrübəni bilməyə bilərsiniz. Daha çox bizim yumşaq bacarıqlarımıza, soft skill-lər dediklərimizə fokuslanırdılar, komanda işləmək və hətta təcrübələrimin olduğunu soruşub və nümunələr istəyirdilər. Mən də iki ölkə daxili, iki ölkə xarici gənclər təşkilatının təsisçisi olduğum üçün orada da müəyyən qədər təcrübələrim olmuşdur. Beynəlxalq 500 nəfərə yaxın tədbirlər təşkil etmişik. Belə deyim, təşkilat komitəsində rəhbərlik eləmişəm və o təcrübələri də mən bölüşdüm, komanda işləmək, stres vəziyyətində fəaliyyət göstərmək, kommunikasiya bacarıqlı, idarəçilik və s. Onlar bunun üçün daha çox realıdır və daha çox inandırıcıdır həqiqətən də, çünki onlar görür ki, bu təcrübə vardırsa, deməli, özündə nəsə uydurmur, nələrsə istinad edir. Bu CV-də də görünürdü, beynəlxalq rekomendasiya məktubları da vardı, təşkilatdan bir qismi beynəlxalq təşkilatlardır. O yüzdən, yəni, yumşaq bacarıqlar daha çox soruşdular, müsahibələr, o baxımdan rahat oldu. İkinci hissənin bağlı sonra deyərim istəsəniz. Öyle, buyurun, indi deyə bilərsiniz. İkinci hissənin bağlı ondan ibarət oldu ki, iş tapmaq üçün mənə orada bir çox yaşda böyük olan Niderlandlılar öz tövsiyələrini bölüşmüşdülər. Daha çox kommunikasiya qurmaq, daha çox istimad fəaliyyətində məşğul olmaq bunlar da bizə öyrədirdi ki, daha çox insan tanımaq və daha çox fikir mübadiləsi eləmək. Onlar mənə tövsiyə eləmişdilər ki, əgər sən gözləsən ki, vakansiya açılsın veb saytda, ora müraciət elə, səndən bərabər 200 nəfər müraciət eləyəcək və sənin seçilmə şansın 0.5%-dir. Və orada da holland dili istəmirdilər deyə, ingiliscə kifayətdir. Dünyanın da dörd tərəfi ingiliscə danışır. Elə ölkələr var, Hindistan, Pakistan kimi, ingiliscə daha yaxşı bilirlər. Hətta iki hindistanlını bir araya gətirən ingiliscədir. Orada 3400-dən çox dil var və ana dilləri demək olar ingilis dilidir. Onlarla rəqabət aparmaq və digər ölkələr təbii ki, çox çətindir və onlar mənə demişdilər ki, sən qabaqcadan müəyyənləşdirməlisən ki, harada işləmək istəyirsən və ordakı təcrübə proqramlarına bağlı maraqlanmalısan. 6 ay əvvəldən bilirsən ki, burada vakansiya olacaq, hər hansı bir işçinin müqaviləsi bitir və sən 6 ay əvvəldən bunu bildiyin üçün müəyyən sertifikasiyaları yiyələnə bilərsən, müəyyən motivasiyanı bunları qeyd edə bilərsən və qabaqdan CV-ni göndərə bilərsən. Artıq onlar qabaqdan səni nəzərə saxlayırlar və hətta nəyə görə nəzərə saxlayırlar? Çünki onları da sərf eləmiş işə götürənlərə. Vakansiyanı public elana çıxarsınlar. Çünki reklama pul verməlidə çoxlu sayda müraciətlər olur dünyanın dörd tərəfindən və HR-lar orada ATR sistemi var, filtr sistemidir. CV-lərin filtrlənməsi, phone call, telefon intervyusu, sonra HR-ların onları müsahibə eləməsi, hüquq şöbəsi müsahibə eləməsi, sonda təqribən 3-4 nəfər filtrdən keçir və biri seçilir, digərləri ehtiyatda qalır. Yəni
bu rəqabətdə əslində təbii ki, çox çətindir. Ona görə də ictimai fəaliyyətə məşğul olanların bu soft, yumşaq bacarıqları çox köməyə çatır. Mən düşünürəm ki, bu sizin dediyinizə biraz lifehack kimi də baxmaq olar. Gözləmək lazım deyil ki, bəlkə də bizim ölkəmizdə də elə bu təcrübəni tətbiq etmək olar da. Məsələn, hardasa vakansiya elan olunsun, sonra müraciət etmək elə də əhəmiyyətli deyil və sizin dediyiniz kimi bəzi şirkətlər hətta açıq elan etmir, öz nüfuzuna görə ola bilər və ya hər hansı bir başqa səbəbdən. Və daha yaxşı olar ki, sən daim ora CV atasan. O da bir variantdır. Bəzən olur. Mən ölkəmizdə də bunu eləmişdim. Bakalavrın sonlarına yaxın CV göndərmişdim bir çox yerə, heç cavab verməmişdilər. Hətta magistrı bitirdiyim, qayıtdığım ölkəyə bir neçə ildir fəaliyyət göstərdim. Təsəvvür eləyin, bir neçə uzun illər əvvəl CV atdığım yer mənə bu gün cavab yazır ki, sizi işə qəbul etmək istəyir. Hətta o vaxtki CV-mlə. Mən də artıq təbii ki, ona münasibət bildirmişdim e-mailə cavab formasında, amma yəni belə tək CV atmaqla da biraz reaksiya az ola bilər. Biz məsələn mən orada Erasmus tələbələr şəbəkəsi var. Avropada ən böyük gənclər təşkilatıdır. Onun idarə etdiyi üzv olmuşdum Rotterdamda. Biz orada career fairlər, karyera ilə bağlı tədbirlər, təlimlər təşkil edirdik. Böyük şirkətlərin nümayəndələrini çağırırdı. Bir ara fikirləşdim ki, əgər biz onları çağırırıqsa, təşkil edirsə, elə özümüz də öyrənək, onlardan öyrənirdi. Onlarla mən kommunikasiyalarımı qururdum, münasibətlərimi yaradırdım və hətta biri mənə demişdi ki, bizim iş yerimizdə məsələn 6 ay sonra bu vakansiya olacaq, bir işçinin müqaviləsi bitir və s. Mən artıq oran hədəf götürmüşdüm və onların tələblərinə uyğun özümü yetişdirməyə çalışırdım. Onların əsas tələbləri nə idi? Müəyyən tələblər ondan ibarətdir ki, təbii ki, orada bakalavrda ixtisasın varsa, bu sənin üstünlüyündür. Bu bakalavrda onların ixtisaslarına uyğun fənlə götürmüsənsə, götürməmsənsə, məsələn, müəyyən beynəlxalq sertifikatlar var, pulsuz kurslar da var, Coursera, Udemy və s. Onlar da onlar görmək istəyirlər. Daha sonra ictimai fəaliyyətə məşğul olmaq var, fikir verirlər. Universitet qiymətlərə düzdür fikir verirlər, amma o qədər də həlledici məqam deyil. Və təbii ki, ən çox narahat doğuran məqamlardan biri qeyri-avropalı olmaqdır ki, iş şərtləri ağırdır, viza. Çünki işə götürən sizin üçün sponsorluq eləməlidir miqrasiya xidmətində ki, bu bizi lazım olan işçidir, nəyə görə biz bunu götürürük? Digər Avropa Birliyi ölkəsində olan vətəndaşı götürmür. Hətta Bolqaristanın da Avropa Birliyinin üzvüdür. Yəni niyə hətta onu götürmürsən, Bolqaristanı o tərəfə keçirsən, Azərbaycanlıdan götürürsən. Ona görə də əsaslandırmalar çox ağır prosedur tələb eləyir və bir çox şirkətlərin heç miqrasiya xidməti tərəfindən tanınmadığı məlumdur ki, yəni düz dövlət qeydiyyatı var, amma miqrasiya xidməti deyir ki, sən bir müddət maliyyə fəaliyyətini bizə göstərməlisən, öz onların müəyyən hesabat formaları var, onları doldurmalısan ki, biz sənin fəaliyyətini izləyək. 1-2 il sonra biz sənə o belə deyim, lisensiyanı verə bilərik ki, sən beynəlxalq işçi götürərsən və ona sponsorluq eləyə bilərsən. Sponsorluq o mənaya gəlir ki, sən o iş vizası verə bilərsən. Və Niderlandda isə üstün tərəf ondan ibarət idi ki, deməli, istər bakalavr, istər digər təhsil pillələri. Bitirənə 1 illik iş vizası belə deyim, hədiyyə verirdilər. 2016-ya qədər belə idi. 2016-dan sonra Niderlandda o qədər iş yerləri var ki, onlar artıq dedilər ki, qanunları dəyişdilər. Dünyanın top 200 universitetində məzun olan istənilən gəncə iş vizası verirdilər və hətta deyirdi ki, 3 beynəlxalq reyting var. Times Higher Education-ın QS ranking, bir də Şanxay ranking. Deyir, əgər sənin universitetin birində, ikisində düşmürsə, yox, üçüncüdə düşürsə top 200-ə, yenə də sənə iş vizası verəcək. Hətta universitetin düşmürsə, sənin fakültən düşürsə top 200-ə, yenə də iş vizası verəcək. Yəni nə qədər insanlar cənub ölkələrindən gəlmişlər, orada iş vizası əldə etmişdilər. Biz fərq varmı daha çox hansı sahədə orada mütəxəssisə ehtiyacı var, kim üçün daha çox imtiyaz verilir? Bəli, dəqiq fənlər xüsusilə üstünlükləri var. Hətta xarici təhsili olmayanlar dəqiq fənlər sahəsində daha rahat iş tapa bilirlər. Humanitar sahədə xarici təhsili olanlar əsas beynəlxalq münasibətlə politologiya, onlar çətinliklə tapa bilirlər işi. Və Niderland üçün daha çox işlə bağlı IT sahəsidir, kənd təsərrüfatıdır, alternativ enerjilərdir. Onlar üçün çox maraqlıdır və demək olar rahatlıqla iş tapa bilirlər. Hətta mənim bir dostum var, beynəlxalq münasibətlər bitirmişdi Türkiyədə. Sonra gördü ki, beynəlxalq münasibətlərlə iş tapmaq müəyyən qədər asan deyil və ona görə də o pre-master götürdü, ilkin magistr proqramı götürdü, data analitik öyrəndi və daha sonra magistr proqramının datanı öyrəndi. İndi Avropanın ən böyük banklarından biridir, Niderlandın ən böyük bankıdır, ING bankdır. Orada data analitik olaraq işləyir və bir müddət işləyir, artıq şöbə müdürüdür. Bizim orada təşkilatımız var, o təşkilatı mən təsis eləmişəm, Beneluxdə ilk və tək Azərbaycanlıların birliyidir. Hələ ki, bu uzun müddəti fəaliyyət göstərə bilirdi, 7 ildir. Adı ASAP-dır, Belçika, Niderland, Lüksemburg, Azərbaycanın tələbələrin, məzunların, orada işləyənlərin və orada oxumaq istəyənlərin birliyidir və biz Azərbaycanlı olaraq bizim qrupumuz da var, şəxsi kabinetdə var veb saytımızda. Həm oxumağa gələnlərə biz istiqamət veririk ki, sənin ixtisası oxuyan öncəki illər hansı Azərbaycanlılar və onları tap və həm supervizor ilə bağlı, təhsil proqramı ilə bağlı, kitablarla bağlı müəyyən tövsiyələri əldə elə və iş axtarırsansa, özünü yetişdirmək istəyirsənsə, təcrübə proqramı axtarırsansa,
artıq hansı sahəyə maraq göstərsəsə, həmin Azərbaycanın bazası var bizdə. Biz əlaqələndiririk, daha yaxşı tövsiyə verə bilirik. Məsələn, gözü yumulu əgər vakansiya axtarırsa, iş axtarsaq, tapma çox çətindir, seçilmə çox çətindir, amma orada işləyən azərbaycanlılar həm tövsiyə edirlər ki, bu istiqamətdə hazırlaş və müsahibədə də bu istiqamətdə suallar soruşur. Təbii ki, rekomendasiya rol oynayır, amma həlledici məqam deyil və hətta işə götürənlərin bir çoxu tək Azərbaycanda yox, dünya həyində belədir ki, daxili sorğu eləyir ki, məsələn, bizdə bir işçinin müqaviləsi bir neçə ay sonra bitəcək. Və bura bu kriteriyadan malik əməkdaş lazımdır. Öz daxili əməkdaşlarından soruşurlar və tövsiyələri alırlar ki, bax, mən bunu tanıyıram, bu kriteriyadan malikdir və s. Yenə də təbii ki, test varsa test olacaq, müsahibə varsa müsahibə də olacaq. Lakin sənin tövsiyən işə götürənə sərf eləyir ki, artıq bayaq qeyd elədiyim kimi public elana çıxartmırlar. Həm də ki, sənin tövsiyəndən daha çox arxen olurlar ki, sən tövsiyə eləmirsənsə, həm sənə görə daha yaxşı məsələ daşıyacaq, işləyəcək, həm də ki, sən tövsiyə eləyirsənsə, biz inanırıq ki, həmin işdə daha uğurlu işçi olacaq. İndi sizin danışdıqlarınızda mən belə başa düşürəm ki, xaricdə, xüsusən Hollandiyada məsələn iş tapmaq elə də asan deyil. Bir tələblər xeyli var. Və bilmək istəyirəm ki, bu təkcə xaricilərə qarşı belədir, yoxsa yerli əmək bazarı öz vətəndaşları üçün də bir qədər çətindir? Öz vətəndaşları üçün iş vizası, oturum izni təbii ki var. Onlar oranın vətəndaşıdır. O baxımdan rahatdır, amma rəqabət baxımından Niderlandlılar diskriminasiya eləmirlər. Hətta iki əməkdaş arasında qalsalar, vətəndaş və qeyri-vətəndaş. Qeyri-vətəndaşı götürməklərində daha da çox maraqlı ola bilirlər. Təbii ki, onlara lazım ki, işləri getsin, daha çox potensial malik olan insan olsun. Niderlandlıların özləri, mən ev yoldaşlarım da vardı, Niderlandlıların özləri daha çox ali təhsil almırlar, peşə təhsil alırlar. Ona da hochschool deyirlər, bir növ bizim peşə təhsilə oxşuyur. Necədir? Məsələn, ev yoldaşım biri Mercedes şirkətində Almaniyada mühəndis işləyirdi. Deyir, mənim ali təhsilim yoxdur. Mən peşə məktəbini gəlməmişəm. Ona da 5 ildir. Ancaq və ancaq praktiki biliklər öyrədilər ancaq. Və deyir ki, mən məsələn nəzəriyyəni bitirsəydim, daha sonra bir müddət təcrübə ilə məşğul olsaydım, mən bu səviyyəyə çata bilməyəcəydim. Onlar da fikirləşirlər ki, ən uğurlusu budur. Hətta mən 6 ay təcrübə keçdim ticarət paltasında. Ordakıların bir çoxu peşə məktəbinin tələbələri idi. Mən dedilər ki, harda oxusun, deyirəm Erasmus adı Rotterdam Universitetində təcrübə ilə yanaşdılar ki, universitet oxuyursan. Yəni onlar üçün universitet belə deyim də, yəni akademik karyera üçün bəli, həm daxil olmaq yerli vətəndaş üçün biraz çətindir. Həm də ki, daxil olmağı da arzulamırlar. Ona görə də yəni belə deyim də, o baxımdan ali təhsil diplomun həlledici məqam olduğu üçün bir çox sahələrdə işə götürənlər ona fikir verir və bu da qeyri Hollandlarda daha çoxdur. Və sizcə bizdə necədir? Yəni sahibkarlar, işə götürənlər nə qədər önəm verir ki, sənin mütləq bir diplomun olsun? Əvvəllər təəssüflər ki, elə var idi, diploma xüsusi önəm verirdilər. Hətta etiraf eləmək lazımdır ki, bir çox Azərbaycan bölgələrində də insanlarımıza da bir müddət əvvəl belə bir fikir var idi ki, əsas diplom almaqdır. Sonra iş taparsan, hər hansı ilişərsən belə bir şablon ifadələr vardı, amma təbii ki, bugünkü dövrdə o elə deyil. Və hətta bir çox dəqiq fənlərdə, məsələn, hətta marketin sahəsində, dizayn sahəsində, IT sahəsində diploma olmayanlara daha çox üstünlük verirlər. Sənin əsas verilən tapşırıqları vaxtında yerinə yetirə bildiyin potensialın hansı səviyyədədir, ona qiymət verilir. Məsələn, mənim öz dostlarım, tanışlarım, qohumlarım müəyyən ixtisaslara yönəliblər, hansı ki uğurlu ixtisas deyil. İndiki dövrdə bir çox sahələrdə əgər səndə dil bilikləri yoxdursa, məsələn, beynəlxalq münasibətlər, politologiya, turizm, oxuyan tanışlarım çoxdur və dilləri də bilmirlər, heç təcrübə də yerlənməyiblər, iş axtarırlar və harasa belə deyim, başlamaq istəyirlər, ilişmək istəyirlər, belə də lorud desək. Mən onlara deyirəm ki, məsələn, sən nə qədər vaxt iş axtarırsan? Deyir, bir ildir iş axtarıram. Deyirəm, növbəti illərdə də iş axtarırsan, əgər bu tempdə gedirsənsə. Təbii ki, ya dil öyrənməlisən, bu bakalavr vaxtı onlara da o fikirlərimi bölüşmüşdüm ki, sənin ixtisasın dil tələb eləyir, ixtisasın bu təcrübəni tələb eləyir, eləmirdilər. Dedim, eybi yox, bundan sonra sən növbəti illərdə də iş axtarmaq əvəzinə gəl 3-4 aylı kurslar var. Mühasibatlı kursu, dizayn, marketing, IT. Bu kursları götür. Çox gözəl akademiyalar var Azərbaycanda, Kod Akademi kimi, digər akademiyalar kimi. Onların kurslarını götürməyinə 3-4 aylıq. Sən o sertifikata malik olursan və sənin həm bazarda tələbatlığın, maaş təşkilərin daha yuxarı olur. Məsələn, humanitar fənə yiyələnənə daha az maaş. Əvvəllər necə idi? Tərsi nə idi? Humanitar fənə hüquqşünası daha çox maaş. İndi amma elə deyil. Məsələn, hüquqşünası fikirləşirlər ki, bu bizdə işləyirsə, maksimum bizdən çıxıb başqa şirkətdə işləyəcək və ya dövlət qurumunda işləyəcək. Xaricə çıxmağı yəqin ki çətin məsələdir. Amma diplomu bitirməkdən qorxurlar. Bəli, bəli. Diplomu olmayıb dəqiq fənlərdə olan insanlar hətta onlara daha çox maaş verirlər ki, bu bizdə də işləyə bilər, xaricdə də işləyə bilər, onlayn da işləyə bilər, freelancer kimi də işləyə bilər. Ona daha çox maaş verirlər ki, saxlasınlar. Və indi bazar belədir bizdə də yaxşı mənada. Bütün humanitarların gözü yaşlıdır hal-hazırda. Həm söhbətim Azərbaycan Respublikası Vəkillər Kollegiyasının baş katibi Bayram Orucovdan onunla birlikdə beynəlxalq rəqabətli əmək bazarı üçün karyera istiqamətini necə müəyyənləşdirməli və yüksəlişdə qalib olmaq üçün nəyi bilməli? Bugün bu haqda danışırıq. Sizin də deyəcək sözünüz, sualınız olsa bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012 404 1122-dir. WhatsApp nömrəmiz 070 412 90 94. Davam edirik.
Bayram, bir nəfər yazır ki, mənim qızım abituriyentdə 300 baldan 291 bal toplayıb və ikinci hissədən də çox ümidliyik. Sizcə, üçüncü qrup üzrə hansı ixtisas seçsə, gələcəkdə iş tapmaq problemi yaşamayacaq? Çox, çox gözəl sualdır və üçüncü qrupda mən bu gün də bildiyim qədərilə artıq yenə də hüquq ən yaxşı fakültədə ixtisasdır və təbii ki, tövsiyəm ola bilər ki, üçüncü qrupa yiyələnmək niyyəti vardırsa hüququ seçsin. Çünki həm üçüncü qruptakı ixtisasların müqayisəsinə baxanda, həm də hüquq o qədər çox şahəli bir sahədir ki, IT-yə marağın var, IT law oxu, yəni kompüter biliklərindən bağlı marağı vardırsa, müəyyən sertifikasiyalar əldə edibsə və yaxud da ki, maliyyə marağı varsa maliyyə hüququ oxuya bilər, beynəlxalq münasibətlər marağı varsa beynəlxalq hüququ oxuya bilər. Hüququ çox, hər sahənin əlaqəsi var deyə magistr pilləsində onu istiqamətləndirə bilər. Və hətta mən öz təcrübəmi də əvvəldə bölüşmək istəyirdim burada ki, özüm məsələn beynəlxalq münasibətlər seçmək istəyirdim 3-cü qrupa hazırlaşanda və fikirləşirdim ki, beynəlxalq əlaqələr, beynəlxalq münasibətlər, səfərlər çox maraqlıdır. Mən bu ixtisası seçməliyəm və qəbul olan ilə yaxın o vaxtki gənclər bilər 3-cü qrupdan beynəlxalq münasibətlər çıxartdılar, 2-ci qrupa verdilər. Çox şadam ki, 2-ci qrupa verdilər. 3-cü qrupda mən hüququ seçdim və çox şadam və özümü də xoşbəxt hiss edirəm ki, hüququ seçmişəm. Çünki beynəlxalq münasibətlərdə iş tapmaq həm çətindir, rəqabətlidir. Müəyyən orada artıq beynəlxalq təcrübələr, praktikalar çox mühüm rol oynayır ki, sən artıq seçiləsən digər insanlar arasından. Və amma hüquqda, məsələn, mən gördüm ki, mənim biznesə marağım var, kommersiya marağım var. Mən hüququn magistr pilləmi kommersiya istiqamətində götürdüm Niderlandda. Və daha sonra da bugün doktoranturanı bitirmək üzrəyəm. Doktoranturada azad sahibkarlıq sahəsi üzrə yazıram öz işimi. Və yenə də mən bu sahədə, məsələn, mən biznes ixtisasına yerlənsəydim də, hüququn bu sahəsində də biznesi yiyələnmək belə nəticə etibarilə demək olar yaxındır. Hətta gələcəkdə MBA götürə bilərəm, daha çox biznesi yaxınlaşa bilərəm. O baxımdan həmin sual ünvanlayan şəxsə də tövsiyəm ola bilər ki, üçüncü qrupa hazırlaşırsa hüququ seçsin. Bax, Bayram, siz məsələn qeyd edirsiniz ki, hüququn magistrın başqa ölkədə oxumusunuz da, amma Azərbaycanda çalışırsınız. Bu sizin üçün bir problem yaratmır? Etiraf etməliyəm ki, oradakı öyrəndiyim nəzəri və praktiki biliklərin bir çoxunu burada istifadə eləmirəm. Həm də bugünkü işim biraz daha çox inzibati işlə bağlıdır. Lakin orada öyrəndiyim araşdırma, yazı qabiliyyəti, daha sonra beynəlxalq təcrübə, araşdırma qabiliyyətindən yanaşı, eyni zamanda mən orada təcrübə və iş həyatındakı öyrəndiklərim bugün iş həyatında tətbiq etməklə daha çox mən, belə deyim də, müsbət mənada seçilə bilirəm. Hətta mən ölkəyə qayıdanda onu qeyd eləməliyim ki, magistr bir tərəfdən orada 6 ay əlavə qalmaq, 1 il qalmaq, yəni düzdür, mən təcrübələr yerlənmişdim, amma ölkəyə qayıdanda mənim artıq yaşıtlarım, mənim bakalavrdakı qrup yoldaşlarım müəyyən bir səviyyə çatmışdılar, işləyirdilər. Mən geridən başlamışdım. Amma o beynəlxalq təcrübə, magistr diplomu, düzdür, indi magistr diplomu həll edici deyil, hamıda var magistr diplomu, amma beynəlxalq təcrübə məni daha da sürətli irəliləməyə tövbə verdi. Siz bir də qeyd etdiniz ki, yazı bacarığı. Bəli, hüquqi yazı. Nədir? Mən bakalavr baş dövlət universitetində oxumuşam. İndi rəhbərlik dəyişib və o fənlər tədris eləməyə başlayırlar. Əvvəllə belə deyildi. Hüquqi yazı və araşdırma bacarıqlarından bağlı heç bir fən keçirilmirdi. Amma Niderlandda biz ora düşəndə təbii ki, birinci ilk 3 ay çox ağırdı. Keçid dövrü, adaptasiya bir tərəfdən, inteqrasiya bir tərəfdən, qeydiyyat məsələləri, bələdiyyə, bank, universitet, ev axtarma, hamısı bir tərəfdən və dərslərin ilk dərslərdə bizə hüquqi yazı və araşdırma düşmüşdü. Yəni, bildiyimiz kommersiya hüququ, korporativ hüquq, rəqabət hüququndan biz heç nə keçməmişdi yələr. Birinci 3 ay bunlar oldu və bizə çoxlu kazuslar biz orada eləməli olmuşdu. Memorlar hazırlayırdıq və əsaymıtlar verildilər bizə tapşırıqlar. Və orada təbii ki, çox çətin bir dövr, keçid dövrü oldu və bunu orada biz ilk dəfə öyrəndik. Yəni, Azərbaycanda öyrənməmişdi. Və bu bizim bugünkü mən işimdə də biz müəyyən, məsələn, qanun layihəmiz var bizim çox gözəl, vəkillər və vəkil fəaliyyəti haqqında qanun. O qanunun işlənilməsində də biz işçi qrupda mən təmsil olunuram. O qanun işlənilməsində, beynəlxalq təcrübə maraqlanmasında, beynəlxalq təşkilatda üzv olmuşu, onların təcrübəsi öyrənilməsində, oradakı öyrəndiyim biliklər mənə çox kömək edib. Siz yazı deyəndə mən elə bildim ki, bu məhz müqavilələr necə tərtib edilməlidir, onların dilini öyrənir. Çox da yox, yox. Ona aidiyyatı yoxdur. Aydın, bir nəfər də deyir ki, 30 yaşım var, işlədiyim sahə artıq tam marağı itirmişəm. Sizcə yeni ixtisas seçmək üçün gecdirmə? Qətiyyən xeyir. Məsələn, bir çox insanlarla müzakirə edəndə deyirlər ki, bəs mən artıq 35 yaşındayam, mən ixtisasımı dəyişsəm, sıfırdan başlasam çox geridən başlayacağam və s. Mən deyirəm ki, bu gün ixtisasında xoşbəxt deyilsənsə və o ixtisasın perspektivi yoxdursa, elə bu tempdə davam eləyəsiniz. Deyək ki, 35 yaşınız var, 40 yaşınızda maksimum bir pillə irəliləyəsiniz öz vəzifənizdə. Lakin siz ixtisasınızı dəyişməklə
və həm maaş baxımından, həm gələcək perspektivi baxımından o qədər sürətli irəliləyəsiniz ki, siz artıq 40-45 yaşında öncəki ixtisasınızdan daha qabaqda olasınız. Ona görə də sevmədiyiniz ixtisasda vaxt itirməkdənsə, sevdiyiniz ixtisası yerlənib daha sürətli irəliləyə bilərsiniz. Sizcə hansı ixtisasın və hansı sektorun hal-hazırda deyək ki, perspektiv orada getdikcə azalır, ölü sahəyə çevrilməyə başlayır? Dərin ah çəkdiniz. Bəli, bəli. Müəyyən ixtisaslar var ki, dostlar, tanışlar. İnci heç kim inciməyəcək deyil. Mənim məsələn bir tanışım tarix fakültəsində qəbul olmuşdu, 200 neçə balla. Mən ona demişdim ki, hətta belə qonşu ölkələrdə olsa, Ukrayna olsa, Türkiyə olsa, Rusiya olsa, ged orada oxu, başqa ixtisası yerlərin, gedib orada turizm oxumuşdu. Rus dilini bilirdi, orada bir illik proqram götürmüşdü, ingilis dilində təhsil olduğu üçün bir illik foundation götürmüşdü, ingilis dilini öyrəndi, Ukraynada oxudu, çox gözəl universitetdə, Ukrayna yaxşı universitetdir. Və orada oxudu və yerli dildə 5 il orada yaşadığı üçün öyrənmişdi, 3 dənə dillə qayıtdı ölkəyə və bir illik proqramla göndərmişdi mübadilə proqramını Amerikaya. Daha sonra hər il yayda Qaradəniz sahillərinə təcrübə proqramı yerlənirdi otellərdə. Bir illik göndərmişdilər 4-cü kursda, axırda Antaliyaya. Yəni təsəvvür edin nə qədər təcrübə ilə qayıtmışdı ölkəyə. Ona görə də mən fikirləşəndə tarixi oxumuşdu. Tarixi oxuyacaq idi. Atistat ballarının amma Ukrayna qəbul olmuşdu. Aha, yəni siz tövsiyə edirsiniz ki, tarixi oxumasın. Bu sizin fikrinizdə, yəni başqa bəs hansı sahə? Yox, deyim mən bunları çox demək istəmirəm, amma müəyyən qədər aktuallığı itən ixtisaslar var. Yaxşı, başa düşdüm. Daha da çətinə salmayacağım sizi. Bir dinləyici də yazır ki, mən yüksəlişdə iştirak edirəm hal-hazırda, növbəti mərhələyə yəni keçmişəm. Bilmək istəyirəm ki, hüquq biliyim də elə də pis deyil. Ona görə, daha doğrusu, hüquq biliyim elə də çox deyil. Ona görə bilmək istəyirəm ki, növbəti mərhələdə bu mənə nə qədər mane ola bilər? Növbəti mərhələdə yüksəliş müsabiqəsində bağlı onu qeyd edə bilərəm ki, həm o qədər peşəkar təşkil olunan bir müsabiqədir, beynəlxalq təcrübə, kazuslar, yerli ekspertlərin beynəlxalq təcrübələr uyğun təlimçilərin tərəfindən yetişdirilməsi və s. o qədər gözəl hazırlanmış ki, müsabiqə. Yəni siz komandada 6 nəfər olasınız, hamı hüquqşünas olmayacaq, hamı maliyyəçi olmayacaq. Siz orada komanda işi qurasınız. Düzdür, orada sizə müəyyən qədər bəzi kazuslarda 30 dəqiqə vaxt verəcəklər ki, siz özünüz öz fərdi olaraq araşdırıb qeydlərinizi yazasınız, altında imza atırlar, atırıq bəzi. Və orada əgər siz fikirləşsəniz ki, sizin maliyyə bilikləriniz yoxdur və hüquqla da çox qeydlər, təşriflər, problemlər, büdcə hazırlaya bilmirsiniz, maksimum bacarınızı yazırsınız, amma digər mərhələdə artıq komanda işi olacaq. Orada siz daha çox bal almağa çalışarsınız, burada itirdiyiniz balların əvəzinə. Və komanda işində siz komandada o işi bölə bilərsiniz ki, maliyyəçi varsa maliyyə tərəflərini ona yönəldə bilərsiniz, siz gözə komanda işi qura bilərsiniz. Bu sizin həm komanda işləmə bacarınız, həm kommunikasiya bacarıqlarınız, həm liderlik bacarıqlarınızı üzə çıxardacaq. Daha sonra bir nəfər təqdimat etməsi üçün müəyyənləşdirə bilərsiniz. Orada artıq komandanın vermiş olduğu nəticə ümumi hamıya bal gətirir. Siz orada fərd olaraq elə insanlar var ki, həm maliyyə oxuyub, həm hüquq oxuyub, ikinci təhsil hüquq oxuyubdur. O adam orada o qədər belə deyim də gözəl faktlar, araşdırmalar edirdi və irəli sürürdü, amma komandanı nəzərə almırdı. O insan orada bal ala bilmədi. Yəni siz orada belə deyim də yəni komandanı nəzərə almamaq deyəndə nəyə nəzərdə tutursunuz? Bir izin var idi və fikirləşirdi ki, mən qulaq asmırdı, deyirdi ki, təşkilləri bəyənmirdi və o insan da təbii ki, yüksəliş tərəfindən qiymət Bəlkə də orduna pis olub təkliflər. Real təşkilləri vardı, həqiqətən. Həm maliyyə, həm hüququ bilirdi. Amma həqiqətən orada yarım finaldan finala keçən zaman feedbacklər verildi ekspertlər tərəfindən. O feedbacklərə baxırdıq ki, o insan özünlə də biz müzakirə eləmişdi. Dedi ki, mən də bu məsələlərlə bağlı bal almamışam. Ekspertlər tərəfindən çox özəl qiymətləndirilir onlar. Hətta o tövsiyə verə bilərəm həmin əməkdaşa ki, deməli, yarım finaldan finala keçəndə feedbacklər verilir, orada 8 kompetensiya vardır. Bəzi insanlar baxırdı ki, 4 kompetensiya da çox yaxşıdır. Məsələn, deyək ki, strateji düşüncə, komandanın iş, liderlik və sosial məsuliyyət. Digərlərində pisdir. Və yarım finala gəlirdi, o pis olduğu tərəflər o qədər fokuslanırdı ki, yaxşı olduğu tərəflər itirirdi. Və artıq seçilmirdi axı nəticədə. Yəni, başa düşürəm nəyə demək istəyirsən, amma bəzən doğrudan da mümkün olmur. Adam nəyi bilmirsə, bəzən ağlı elə orada qalır ki, o qabağıma çıxacaq və bilməyəcəm yenə. Stres vəziyyətində qərar vermək, özünüzü idarə etmək, insanları idarə etmək təbii ki, orada mühüm rol oynayır. Əgər siz həmin vaxt onu idarə edə bilmirsinizsə, təbii ki, qalib olmaq da mənə qədər çətindir. Bax, bəs sizcə sizi nə qalib etdi? Hansı bacarığınız daha yaxşıdır və nədə zəif idiniz? Mən fikirləşirəm ki, bakalavr vaxtı mən həqiqətən dərsdən kənar fəaliyyətimi maksimum dəyərləndirməyə çalışırdım. Həm ictimai fəaliyyətlər, həm dil biliklərinə bağlı kurslar, həm təcrübə proqramları, məhkəmələrdə, özəl firmalarda. Onlar məni hər tərəfli yetişməyimə tövbə verə bildi və orada öyrəndiyim həm nəzəri, həm pratiki biliklər yüksək müsabiqəsində kazusların müzakirəsi zamanında istifadə etməyimə tövbə verdi və ekspertlər də görürdü ki, mən nələrəsə istinad edirəm, hansısa faktlarla bağlı danışıram. Ona görə də orada mən hesab edirəm ki, bakalavr vaxtı dərsdən kənar fəaliyyəti mənim çox köməyimə çatdı.
Amma əsas 8-9 sərişdə var da. Orda məsələn kommunikasiya bacarığı, strateji düşünmə və s. bunlarda nə də daha yaxşı? Nədən yüksək bal almışdınız? Üstəlik işçi qrupuna təşəkkür edirəm. Mənə feedback vermişdi. Qalib olandan sonraki ölkə üzrə ən çox sosial məsuliyyət üzrə bal məndə olubdu. Və mən fikirləşirəm ki, o ictimai fəaliyyət mənə o baxımdan töhfə veribdi. Çünki ictimai fəaliyyət o deməkdir ki, bakalavrdan dəstən kənar fəaliyyət. Yəni insan tək özü üçün yox, ətrafda nələrsə müsbət yönə dəyişməsinə töhfə vermək niyyəti var. Və o dəstən kənar fəaliyyətimiz biz öz ailəmizə, öz şəxsi inkişafımıza dair bilər. Düzdür, ictimai fəaliyyət inkişafımıza töhfə verir, amma biz bunu ediriksə, həm orada müəyyən qədər yaxşı özümüz yetişdirmiş oluruq, müsbət və mənfi tərəflərimizi kəşf edirik, insanlarla işləməyə, insanların problemini dinləməyə bacarırıq, həm də gələcəkdə də biz kəşf edilirik yaxşı mənada. İctimai fəaliyyətdən biz o qədər layihə eləmişik, beynəlxalq yerli, o qədər insanla tanımışıq və hətta mən bir çox iş təklifləri də gəlmişdi ondan sonra da. Təbii ki, mən magistrata görə və müəyyən səhvlərə görə bəzən dəyərləndirməmişdim. Dəyərləndirdiyimdə Dünya Bankının bir layihəsi vardı. Hətta ölkəyə qayıdanda da Niderlandlardan mən o layihə ilə bağlı qayıtmışdım. LinkedIn-də mənə təklif gəlmişdi. O vaxt məni izləyən və ya da dostu olduğum bir insan tərəfindən. Bayram, amma hər kəs sizin kimi belə sosial aktiv, ekstravert ola bilmir də. Bəzən introvert insanlar da olur. Ona görə onlar yüksəlişdə qalib gəlmək şansı azdır. Kifayət qədər çoxdur. Hətta bir dostumla bağlı ad çəkmək istəyirəm. Əminəm ki, incimiyəcək. Bizim bu ülke yüksəlişin bir qalibi, hətta bizim vəkillər kollegiyasının sədrinin mentisidir. Anar müəllim vəkillər kollegiyasının sədri, həm də idarəçi rəhbər kimi mentorluq proqramında iştirak eləyir. Və onun mentisi İbrahim çox belə deyim, az danışmağı sevən introvert insandır. İbrahim təbii ki, qalibi olubdur. Çox gözəl backgroundu var, özünü inkişaf elətdiribdi. Məsələn, mən introvert insanlarla müzakirə edəndə onu qeyd eləmək istəyirəm ki, maksimum hər sahədə özlərini sınamalıdırlar və maksimum hər yerdə təmsil olunmağa çalışmalıdırlar ki, onlar daha çox kommunikasiya qurduqca, daha çox ətrafda nələrsə baş verdiyini gördükcə, özlərini də bir növ açılışırlar yaxşı mənada. Və Yenidən sadəcə beləyəm deyib, bravo çəkilmək lazımdır. Bəli, bəli. Hər insan hansısa sahədə yaxşıdır təbii ki, hər hansısa sahədə. Və o yaxşı olduğumuz, məsələn, adam var ki, rəsmi yaxşı bacarır, valideynlər o qədər təzyiq edir ki, sən, məsələn, həkim olmalısan və ya deyək ki, hüquqşünas olma. Əvvələ tendensiya vardı, oğlum olsun, hüquqşünas olsun, qızım həkimliyə getsin. Yəni, o tendensiya o dövr deyil təbii ki. Yəni, əgər rəssamlığa maraq varsa, o sahədə özünü ən uğurlu, ən tanımış insanlardan biri olacaq. Ona görə də mən qeydim ola bilər ki, ictimai fəaliyyətlə maksimum məşğul olsun. Mən məsələn, bakalavrda bir dostum vardı, Nicat. Mən ona maksimum dedim ki, gəl qoşul, beynəlxalq təşkilat vardı. Dünya ən böyük gənc hüquqşünaslar təşkilatıdır, ELSA. Mən nə qədər dedim ki, gəl qoşul ELSA-ya, həm beynəlxalq təcrübə, həm sosial fəaliyyətdə, məsələn, elmi iş yazasansa, Romada bizim hüququm bir növ vətəni, mənbəyi Roma hüququdur. Romada hüququnla bağlı nəsə yaz, elmi iş yazasansa, Romada o qədər dostların olacaq ki, ELSA təşkilatı vasitəsilə. Sən ondan məsləhət alsan, aylarla mən axtara bilmədiyim mənbəni, tapa bilmədiyim mənbəni ondan əldə eləyəsən. Şifahi və ya da ki, birbaşa həmin kitabın PDF-ini göndərəcəksən. O qoşulmadı və magistrada biz elə oldu, qismət oldu ki, biz paralel oxudum. Mən kommersiya hüququ oxudum, o dəniz hüququ oxudu. Və magistrada o çox böyük depressiyada idi, hətta ölkəyə qayıtmaq istəyirdi. Yəni amma digər bir insan da var idi ki, Əhməd, məsələn, o da introvertdir, amma qoşulmuşdu təşkilata və bir müddət özünü kəşf eləmişdi və digər sahələrdə də özünü doğrultmuşdu və təşkilatın da bir müddət vice prezidenti olmuşdu və o artıq İnsanlar onu inandırırdı ki, səndə bu potensial var, həqiqətən də var idi. Və artıq o insan, belə deyim, bəlkə də ekstravert demək olar bugün. Doğrudan da networkingin əhəmiyyəti bugün çox aktualdır. İş tapmaqdan tutmuş, inkişafa qədər hər şeydə lazım olur. Amma bir məsələ də var ki, məsələn, mən bilmirəm yüksəlişdə sizin bu bacarığınızı yoxlamışlar ya yox. Əlaqələrdən düzgün istifadə edə bilmə bacarığı. Bəzən olur ki, sənin də oradan yaxşı əlaqələrin olur, amma sən onu necə istifadə edə bilərsən, bunu bilmirsən. Siz danışdıqca mən fikir verirəm ki, siz əlaqələrinizdən həm də yaxşı istifadə edirsiniz. Əslində bu ictimai fəaliyyətdə networking beynəlxalq təcrübə rol oynayıbdır. Mən maksimum çalışıram təlimlərə çox qatılım. Məsələn, axşam işdən kənara bəzən networking eventlər olur. Bir çox təşkilata təşkil edir. Orada gedirəm ki, yeni insanlarla tanınca, yeni nələrsə öyrənirdim. Və o siz dediyinizlə bağlı bir elevator pitch beynəlxalq bir termini var. Elevator pitch. Liftə girirsən, siz təsəvvür eləyin ki, iş axtarırsınız və hansı bir rəhbər şəxslə bir liftdəsiniz. Sizin bir dəqiqə vaxtınız var ki, özünüzü bir dəqiqə sata biləsiniz yaxşı mənada. Necə etmək olar? Hə, yəni onu özünüz sizdə siz gözünüzün qabağında məşq eləməlisiniz ki, özünüzlə bağlı açar ifadələr, öz uğurlarınızla bağlı deməli olduğunuz söz birləşmələri, cümlələri maksimum bir dəqiqə sığışdırmalısınız və onu həmin insana çatdırmağı bacarmalısınız və axırda da kartınızı verməyiniz lazımdır ki, o insan sizi nəzərə saxlasın. Yəni bu özü çox kommunikasiya qurduqsa, çox insan tanıdıqsa və ya da ki, təlimlərdə mən bunu öyrənmişəm. Təlimlərə getdikcə onu yələnə bilərsiniz və hətta bizdə yüksəlişdə coffee break-lər olurdu. Coffee break-lərdə hətta burada lift işləmirdi, ona görə mən liftə minə bilməmişdim.
Və yüksəlişdə təlimlərdə, kafe breaklərdə təbii ki, yüksəlişin ən gözəl tərəfləri ondan ibarətdir ki, yarım final mərhələsində 15 min nəfərdən seçilmiş müəyyən potensiala malik 300 nəfər gəlir yarım final mərhələsində və o 300 nəfərlə mən maksimum çalışırdım ki, tanış olum və o kafe breakləri mən o formada dəyərləndirdim, yemək fasiləsi olurdu və təbii ki, tanış olub desəsiz ki, mən filan kəsəm, filan yedə işləyirəm, bu mənim kartım, təbii ki, o uğursuz olacaq, o insan biraz çəkilə bilər. Amma maksimum mənim kafeni 10 dəqiqə burada istəyirdim, 10 dəqiqə orada istəyirdim, maksimum insanlarla kommunikasiya qururdum. Hətta bir insanla mən təsəvvür edirəm 10 il əvvəl tanış olmuşam, tamamilə unutmuşdum onu. Deməli, ELSA təşkilatının BMT-də müşahidəçi statusu vardı və hər il 5 nəfər göndərdi BMT-yə tələbələrə ki, müşahidəçi kimi gedib iştirak eləsin. Mən orada seçilmişdim, delegasiya rəhbəri idim və Cenevrədə olmuşdum. 28 may müstəqillik günümüzə tuş gəlmişdi və orada mən BMT-də bir nəfər mənə dedi ki, bəs axşam Azərbaycan səfirliyinin, hətta Azərbaycan Respublikasının Birləşmiş Millətlər Təşkilatının daimi nümayəndəliyinin axşam tədbiri var 28 may ilə bağlı və mən özüm ora gedəcəm, bəs sən niyə gəlmirsən, sən Azərbaycanlısan. Mən də heç bilmirdim elə bir tədbir təşkil olunur. Tez e-mail yazdım səfirliyə, sağ olsunlar, tez geri dönüş elədi ki, axşam sizə dəvətnamə göndəririk, gələrsiniz. Mən getdim ora, orada bir nəfərlə tanış oldum. Adı Hamlet idi. Çox gözəl adı da var. Ondan tanış oldum və üstündən də 10 il keçib, sonra yüksəlişin yarın filanında biz rastlaşmışıq. Adına baxıram və üzünə baxaram, hardasa məni tanışıram, amma bilmirəm haradansa. Tez adını da təbii ki soruşmuram, orada bədzlər var. LinkedIn-dən axtardım, baxdım ki, o orada işləyibdi və dostuma müddətində baxdım. Bəli, elə insanla tanış olur və çox şey öyrənir müzakirəsinin arasında ki, nəyi necə eləmək lazımdır, hansı sahədə nə tələb olunur və öz ətrafımızdakılarla onu bölüşməyi sevirəm. Mən sevirəm məsələn. Mən də bu gün sizinlə müzakirədən xeyli şey öyrəndim. Təşəkkür edirəm gəldiyinizə görə. Ümid edirəm ki, dinləyicilərimiz üçün də çox faydalı oldu və sonda özünü yekunlaşdırmaq üçün ola bilər ki, nəsə tövsiyələriniz var. İndi kim yüksəliş müsabiqəsinin artıq növbəti mərhələsinə keçə bilibsə, onlara nə demək istəyirsiniz? Nəyi nəzərə alsınlar sonda? Təbii ki, yüksəliş müsabiqəsi o qədər gözəl müsabiqədir ki, hansı mərhələdə ilk olaraq onu demək istəyirəm ki, dayanmanızdan asılı olmayaraq, yenə də burdan xoş təəssüratın ailəsiniz. Təbii ki, davam eləsəniz, özünüz uğura gedən yolda da müəyyən qədər proseslər daha asan olacaq, amma dayansanız, özünüzdəki o çatışma tərəflə kəşf eləyəsiniz, onu inkişaf elətdirəsiniz. Təbii ki, atdığınız hər addımda uğurlu olsanız, bu sizdə biraz ifrat arxeyini yaradar və gələcəkdə də dönüb baxasınız ki, əlinizdə heç nə qalmayıb. Ona görə də yıxılmaqdan qorxmayın, yıxılanda çalışın, maksimum qabağa yıxılın. Azərbaycan Respublikası Vəkillər Kollegiyasının baş katibi, 3-cü yüksəliş müsabiqəsinin qaliblərindən olan Bayram Orucovun fikirlərini eşitdiniz. Onunla birlikdə biz həm yüksəlişdə qalib gəlməkdən, həm rəqabətli əmək bazarında necə baş çıxartmaq lazımdır, bunu müzakirə edirdik.